Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Respublikapaniyital mərkəzində körpələrin ölümü ilə bağlı Azərbaycana başsağlığı verib. Bu barədə diplomatik korpusun rəsmi sosial media hesabında paylaşım edilib. Səfirlik xəstəxanada baş verən yanğında həyatını itirən körpələrin ailələrinə dərin hüzünlə başsağlığı verib, həmçinin xəsarət alanların tezliklə sağalmasını arzulayıb. İsrailin Azərbaycandakı səfiri də sosial media hesabında baş verən hadisə ilə bağlı ölkəmizə başsağlığı ünvanlayıb. Respublikapaniyital mərkəzində körpələrin həyatına son qoyan dəhşətli yanğın bizü çox kədərləndirdi. Bu ağır gündə düşüncələrimiz Azərbaycan xalqının yanındadır və həlak olanların ailələrinə dərin üzünə başsağlığı veririk deyə paylaşımda bildirilib.